dünyayı tuttu da Türkmen'in ünü. Sint Nahrı'n geçince Ceyhun'un suyu. İskenderlik'imiz Konya'nın çölü sonunda. Bütün kahramanlar Türkmen'de gelme. Bugün dünyada devleti olmayan, dili unutturulan, azadlığı elinden alınan Türk toplumlarından biri de Suriye Türkmenleridir. Xüsusən son bir əsrdə ciddi ərəbləşməyə məruz qalsalar da, yenə də öz dillərini, mədəniyyətlərini qoruyub saxlaya biliblər. Suriye dövləti Türkmen xalqının sayı haqqında heç zaman dəqiq rəqəm açıqlamadı. Lakin 2011-ci ildə başlayan vətəndaş müharibəsindən sonra köç edənlərin, mühacirətə gedənlərin və həlak olanların, eyni zamanda Suriyada qalanların təxmini rəqəmləri çıxarıldı. Suriye Türkmenlərinin sayını BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı 3,5 milyon nəfər göstərdi. Müharibə dövrünə kimi onların daha çox yaşadığı yer Hələb şəhər və ətraf qəsəbələrdən Ceyrabluz, Münbiç, Əziz və Müsəbayli idi. Bundan əlavə Dəməşqdə böyük bir məhəllə, Həma, Humus, Lazikiyə və Tartus kimi şəhərlərdə yaşayış yerləri vardı. Lazikiyə və Türkiyə yaxın yerlərdə yaşayanlara Bayır Bucaq Türkmənləri deyilir. Ümumilikdə isə Suriyada 523 Türkmen kəndi var. Türkmenlerin Suriye torpağında varlığı uzun tarixi dövrə əhatə edir. Demək olar, onlar ərəblərlə birlikdə Şam torpaqlarına qədəm qoyublar. Əməvlərin Gürcan qətliyamından sonra İslam dinini qəbul edən asaylı türklər Şam torpağında özünü peyğəmbər elan etmiş Əbdürrahman Səyid Əl-Dəməşqilin ordusunu məğlub etmək üçün ərəb ordusuna qoşularaq oraya göndərildilər. Əl-Dəməşqi öldürüldü və şərqdən gələn ordu burada ərazini mühafizə etmək üçün yerləşdirildi. Abbasilərin dövründə, xüsusən də Xəlifə Məmun və Mötəzimin hakimiyyəti zamanı türklərdən bir ordu təşkil edilərək birbaşa xəlifənin əmrində Şam torpaqlarını qorumaq üçün göndərildilər. Türklərin sıx yaşadığı yerdə isə Samirə şəhərini saldılar. Xəlifə Mötəzim bunlarla da kifayətlənməyib, Əşnas Əl-Türkini Misir və Şam əmiri təyin etdi. Oğuz Səlcuqların Anadoluya gəlməsi ilə Suriya ərazisində də yeni birliklərlə yanaşı Şam Hələb bəyliyinin əsası qoyuldu. Misirdə dövlət quran Səlahəddin Əyyubinin Suriyaya gəlməsi nəticəsində onun ordusunda yer alaraq səlibçilərə qarşı böyük mübarizə apardılar. Monqollar zamanı da Suriya hücuma məruz qaldı. Əmir Teymur isə Qaraman bəylər bəyliyinin dəstəyi ilə 1400-cü ildə Şam, Hümus, Həma və Hələb şəhərlərini ələ keçirdi. Öz əmirlərini buraya təyin edərək bir bölük orduda yerləşdirdi. Daha sonra isə əraziyə Məmlük sultanları nəzarət etdilər. 1516-cı ildə Yavuz Sultan Səlim Şam torpaqları üzərinə hücuma keçdi. Suriya ərazisi Məmlük dövlətindən alınaraq Osmanlı tərkibinə qatıldı. Bundan sonra Osmanlıdan, Anadolu'dan Suriya türkmenlerin axını sürətləndi. Saltuk, Bəydilli, Əfşar, Qaraman, Oğuz, Bayat və digər türkmenlər əraziyə yerləşdilər. 1918-ci ilə kimi türkmenlər Osmanlının himayəsində yaşadılar. Lakin ingilislərin bölgədə alovlandırdığı ərəb milliyyətçiliyi Osmanlını içdən parçalama siyasətləri nəticəsində Şərif Hüseyin üsyanı Suriyada gətirildi. Ərəblər türkmenləri qətlə yetirməyə, 1000 ildən çox yaşadıkları vətənlərindən uzaq salmağa başladılar. Suriya kralı Faysal Hələbdə türklərə qarşı gizli qətillər törətdirirdi. Onları tədricən idarəçilikdən də uzaqlaşdırdı. Qısa müddət sonra bölgədə Fransanın mandat sistemi ilə idarəçilik başlandı. Lakin 1918-ci ildə Mustafa Kemal Paşanın öndərliyində başlayan hərəkatla türkmənlər ayağa qalxdılar. Özün müdafiə qüvvələri yaratdılar və mübarizə apardılar. Bu qüvvələrin başına isə Yasin Paşa gətirilmişdi. Sıxışdırılan fransız mandat yetkilləri ilə Türkiyə hökuməti arasında Ankara'da 1921-ci ildə müqavilə bağlandı. Türkmənlərin ulu babası Süleyman Şahın türbəsi və ətrafı Türk torpağı hesab edilirdi. Buranı Türkiyədən göndərilən mühafizlər qoruyacaq və Türk bayrağı kaldırılacaqdı. Əhmədim əlinə aldı qələmi. Sözüm haqiqat mı, yoxsa hilə mi? Cəbər qalasında Şah Süleyməni, küllərin sultanı Türkmən deyilmi?